Rəhman və rəhim olan, bağışlayan əziz Allahın adı ilə. Əziz və vəfalı inamsevərlər, bizə dəyər verən dəyərli izləyicilərimiz, müqəddəs cümə gecəsində hər birinizin gecəniz xeyirli, aqibətiniz nurlu olsun. Allah Taala bu müqəddəs cümə gecəsində etdiyimiz dualar içərisində qəbul olunan Rəbbim tərəfindən ərşdə ol dediyi dua hörmətinə xalqımızın, dövlətimizin əmin-amanlığını əbədi qərar versin. Allah şəhidlərimizin məkanını necə cənnət qərar verdi, Rəbbim qazilərimizə güc və qüvvət ehsan eləsin. Gecənin bıçağında, müqəddəs cümə gecəsində dualarıma amin deyən, İlahi təslimiyyət sahibi olan, Allahın adı çəkiləndə qəlbi titrəyən, axırın və əvvəlin seyyidi, könüllərin sultanına salam və salat göndərən bütün könül sahibləri qoy daim var olsun. Əziz izləyicilərimiz, bugünkü mövzumuz sizlərin istəyi ilə zərərli vərdişlərlə bağlıdır. Allah hər birimizi, xüsusi olaraq övladlarımızı zərərli vərdişlərdən, insanı və şeytanı pisliklərdən hər bir an mühafizə edərək öz əmanətində saxlasın. Zərərli vərdişlərlə bağlı müzakirə aparmaq üçün hamımızın sevimlisi, dini qurumlarla iş üzrə Dövlət Komitəsinin tabeliyində fəaliyyət göstərən Azərbaycan İlahiyyət İnstitutunun müəllimi, ilahiyyətçi, alim, Vüqar müəllimi dəvət etmişik. Vüqar Səmədovu. Eləcə də İlahiyyət məscidinin yeni təyin olunmuş imamı. Bu mövzuda danışmaq üçün Vüqar müəllim çıxış edəcək. Ancaq yenə də müqəddəs gecədə duaların ən çox qəbul olunduğu bu mübarək gecədə qoy söz müqəddəs kitabın olsun. Qoy söz müqəddəs kitabın olsun ki, Quranın, şəhidlərin şəfayəti, qalib sərkərdəmiz, Qarabağın xilaskarı, İlham Əliyev cənabları başda olmaqla yenilməz müzəffər ordumuzun, qəhrəman qazilərimizin, bir də imana silah kimi sarılan vətəninə, dövlətinə, bayrağına, təmənnasız xidmət yolunda olanların üzərindən heç zaman əksik olmasın. Xüsusi olaraq verilişimizdəki mövzu zərərli vərdişlərlə bağlı olduğuna görə xahiş edirəm, ancaq səsli mesajlar göndərin. Çünki yüzlərlə yazılmış suallar var, onu komanda üzvlərimiz çatdırıb mənə bildirə bilmirlər. Ancaq qısa və yığcam şəkildə mövzu ilə bağlı və digər sizi düşündürən sualları qısa və yığcam formada səsli mesaj formasında göndərin ki, biz də gücümüz çatdığı qədər canlı efirimizdə onu daşıya bilək. Heydər Məscidinin imam mavini, dəyərli gənc ilahiyyətçi, az bir müddətdə öz gözəl bəlağətli Quran avazı ilə yüz minlərin qəlbini fəth edən Rıza Rızayev. Xoş gördük əziz qardaşım. Xoş gördük Seyidim. İnşallah yaxşısınız. Çox şükür Allah. Siz necəsiniz? Maşallah daha yüz minlərin qəlbini fəth edən söyləyirəm. Allah sağ olsun. İnşallah Rəbbimiz dünyəvi ölkə olan Azərbaycanda necə dini, milli, mənəvi, Peyğəmbər və Əhl-i Beyt irsinin həqiqi himayəçisi, təəssüfkeşi Azərbaycan dövlətidir. Azərbaycan dövlət başçısının özü Qarabağın Fatihi İlham Əliyevdir. Ona görə də hər zaman belə səslər ekrandan, canlı efirdən könüllərə süzülüb gedər Allahın sayəsində. Allah razı olsun. Biz də yaxşıyıq. Həm də olsun. Yaxşı olaq. Əgər bir könül vətəninə, dövlətinə, bayrağına bağlıdırsa, o könüldə kin, nifaq, qibət, zərərli düşüncə əsla olmaz. İnşallah Rəbbimiz də biz o qullarından qərar verir. İnşallah. Təmənnamız belə olsun. Şəhidlərimiz üçün niyyət edəcəksiniz. Azərbaycan şəhidlərinin sərvəri Seyid Mübariz İbrahimov başda olmaqla, Polad Həşimov başda olmaqla bütün vətən şəhidlərimizin adına. Eləcə də
vətənin, dövlətin, bayrağın varlığı uğrunda layiqınca mücadilə verən, təmənnasız fikir adamları olublar, dövlət adamları olublar. Eləcə də Bərdəmizin dünən bugün şəhidlərinin anım günləridir. Onları da ayrıca olaraq bu canlı efirdə Quran tilafəti ilə yad etmək elə iman məsələsidir. Buyurun. Allah razı olsun sizə. Cümləmizdən. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم إن هذا القرآن يهدي للتي هي أقوم ويبشر المؤمنين الذين يعملون الصالحات أن لهم أجرا كبيرا وأن الذين لا يؤمنون بالآخرة أعتدنا لهم عذابا أليما ويدعو الإنسان بالشر دعاءه بالخير ويدعو الإنسان بالشر شر دعاءه بالخير وكان الإنسان عجولا ويدعو الإنسان بالشر دعاء كان الإنسان عجولا صدق الله العلي العظيم آمين أحسن عزيز قرداشم أحسن bugün də maşallah əziz şəhidlərimizin müqəddəs və pak ruhları üçün oxuduğunuz bu Qur'an avazı, inanın, Rəbbimin diktəsi ilə söyləyirəm, tam fərqli bir səda oldu. Allah susturmasın. Qoy oxuduğunuz Qur'an hörmətinə Rəbbimiz şəhidləri xəbərdar etsin. Qoy oxuduğunuz Qur'an hörmətinə Rəbbim Kövsər başında müqəddəs şəhidlərimizin hər birini Axırın və əvvəlin seyyidi, könüllərin sultanı, İslamın günəşi, yaradılmışların ən əşrəflisi Məhəmməd-i Mustafa ilə görüşənlərdən qərar versin. Qoy bu görüş xatirinə, qoy əzəli və əbədi Qarabağ torpaqlarının bütövlüyü uğrunda necə Rəbbin özünün sesliyi Qarabağın fatihi İlham Əliyev cənablarının rəhbərliyi ilə şəhadətə təşnə ikən vətənin varlığı uğrunda canlarını fəda etdilər. O şəhidlərimizin doğmalarına da Rəbbim Həzrəti Əyyubun səbrindən versin. Rəbbim yaralı qazilərimizə şəfa versin. Allah bütün qazilərimizi,
mühafizə etsin, onları sağlam, bərəkətli ömürlə yaşatsın. Allah Teala oxuduğunuz Qur'an hörmətinə xalqımızın, dövlətimizin birliyini, bərabərliyini, qardaşlığını əbəd etsin. Təşəkkür edirəm. Həqiqətən də bugün çox fərqli bir Qur'an avazı oldu. Çox mübarək bir gündə, mübarək bir səda eşitdim bir daha. İnşallah ki, bütün Azərbaycanımıza, Azərbaycanımızdan kənarda bizi izləyən yüz minlərlə izləyicilərimiz var. Mən bunu bilirəm. İnamın postkusuna gələn məktublardan bilirəm, səsli mesajlardan bilirəm. Qoy hər biri üçün şəfa olsun. Amin inşallah. Təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Minnətdarım, var olasınız. Bəli, əziz və vəfalı inam sevərlər, gecənin bıçağında, müqəddəs cümə gecəsində əziz qardaşımız Rızanın, Rıza Rızayevin oxuduğu müqəddəs Qur'an kəlamlarına amin deyən bütün gönül sahibləri, Allah dualarımızı qəbul etsin. Bəli, bugünkü qonağımız hamımızın sevimlisi, dəyərli ilahiyyatçı alim, Azərbaycan İlahiyyat Üniversitesinin müəllimi Vüqar müəllim. Vüqar müəllim, xoş gördük. Xoş gördük. İnşallah yaxşısınız. Sağ olun, siz necəsiniz? Allah razı olsun. Mən komanda üzvlərimizə də bildirmək istəyirəm ki, din səmimiyyətdir. Bəli, və mən Azərbaycanın dini mühitində ən səmimi din alimlərindən, ziyalı işıqlı din alimlərindən biri kimi qəbul etdiyim Vüqar müəllim təbidi özüdür. Belə olmasa, o Vüqar müəllimdə olmaz. Vüqar müəllim, yaxşısınız inşallah. Mən sizi öncə təbrik edirəm. Çox sağ olun. Təbrik edirəm ki, Azərbaycanın dini mühitinə illərdir ki, mən deyirdim mənim timsalımda Azərbaycan dövlətçiliyinə bağlı olan milli məfkurə, milli şuur sahibi olan inad sahibləri, işıqlı ziyalılarımız, mən bir kənarda qalım, onlar söyləyirdilər ki, Azərbaycanın dini mühitinə, Azərbaycan dövlətçiliyinə bağlı olan həqiqi işıqlı ziyalıların gətirilməsi vacibdir. Bu Azərbaycan dövlətçiliyi üçün mənim bəlkə də yüzlərlə müsahibəm var, çağırışım var ki, ən böyük xidmət Azərbaycanın dini mühitindəki islahatların aparılmasıdır. Və şükürlər olsun ki, qalib sərkərdəmiz, Müzəffər Ali Başkomandanımız İlham Əliyevin rəhbərliyi ilə tək hərbi, iqtisadi deyil, digər sahələr deyil, həm də Azərbaycanın mənəvi mühitində böyük islahatların startının şahid oluruq. Və bugün siz artıq ilahiyyət institutunda tək deyil, həm də ilahiyyət məscidinə imam təyin olunmuşsunuz. Bunu da siz haqq etmişsiniz bu imtihanı qazanaraq. Səhv etmirəmsə, ən yüksək nəticə qazananlardan bir neçə nəfər var ki, ən yüksək nəticə orada neçə idi? 33. 33 idi, siz neçə toplamışsınız? 35 idi, mən 33. 35, siz 33 toplamışsınız. Mən sizi təbrik edirəm. Çox sağ olun, təşəkkür edirəm. İnanın, sizin adınıza tək deyil, Azərbaycanın milli mənafiyini fikirləşən, dinin gətirdiyi qaydaları cəmiyyətə, topluma daha doğru və düzgün aşılanması yolunda mücadilə verən fikir insanları olaraq mən çox məmnunam, çünki görmək istədiyimiz həqiqi imamlardan biri də sizsiniz. Təbrik edirəm sizi. İnanıram ki, sizin də tövbələriniz Azərbaycanın dini mühitinə daha çox bol olacaq və vəhdətin, bili və bərabərliyi, dinin prinsiplərinin xüsusi olaraq gənclərimizə daha doğru və düzgün şəkildə çatdırılması yolunda tək auditoriya deyil, həm də minbərdən də öz sözünüzü söyləyəmişsiniz və söyləyəcəksiniz. Mövzumuz zərərli vərdişlərdir. Söz sizsindir, buyurun. Bismillahirrahmanirrahim. Öncəliklə, hörmətli seyidim, təşəkkür edirəm. Və eyni zamanda mübariz müəllim başda olmaqla dini qurumlar üzrə, iş üzrə dövlət komitəsinə də təşəkkür edirəm. Həqiqətən çox gözəl imtihan təşkil etdilər. 13 gün müddətində 7 fərqli, deyək ki, 7 fərqli mütəxəssis tərəfindən həm dini, həm də ki, din-dövlət siyasətini tənzimləyən suallardan suallar verildi və şəffaf, gözəl bir şəkildə və dini qurumlarla iş üzrə dövlət komitəsinin
hörmətli çalışanlar hər biri, hər biri gecə gündüz demədən çalışdılar və layiqli vətən üçün, dövlət üçün layiqli imamları seçdilər və o imamlar bu dəqiqə hamısı təyinatlarını aldı demək olar ki və gözəl şəkildə xalqımıza, millətimizə, dövlətimizə xidmətlər verir. Və yenə də yeni elanlar da verildi. Elədir. Artıq gözəl bir şəkildə, imtihanla xalqımız bu günləri gözləyirdi. Savadlı, öz sahəsində, deyək ki, ixtisaslı kadrlar, layiqli mütəxəssislər xalqımıza xidmət verəcəkdir. Çox şükür, bu da bir nimətdir. Əgər ölkəmizdə milli, mənəvi, dini dəyərlərimizin həqiqi sözün əsil mənasında təəssüf ki, Azərbaycan dövləti olmasaydı, biz bu uğurlara da nail ola bilməzdik. Və zərərli vərdişlər deyirik, bunu deyəm, sonra dərhal mövzuya davam edək. Və bu imamların seçimi zərərli vərdişlərin biri zərərli yad təsirlərdən xilas yoluna artıq nail ola biləcək düşüncəsini mənə deməyə etibar edir. Niyə? Çünki illərdir ki, Azərbaycanın dini mühitinə, o dini mühitində mövcud olan boşluqlardan dırnaq arası məharətlə istifadə edən bir qrup insanlar din alimlərinə çevrilmişdi. Və həqiqi mənəviyyat adamları, həqiqi birləşdirici dini mühitə təsir edən, tək ətrafı tərəfində deyil, müəyyən bir qrup tərəfindən deyil, vəhdətin, bilik və bərabərliyin, səmimiyyətin simvoluna çevrilməyə daha çox haqqı olan insanlar dini mühitdən kənarda qalmışdı. Bugün şükürlər olsun, artıq Qalib Sərkərdəmiz, Qarabağın xilaskarı İlham Əliyev cənabları tərəfindən dini qurmuşsa Dövlət Komitəsinin nəzdində yaradılan, onun sərəncamı ilə yaradılan Azərbaycan İlahiyyat Ünsusunun kadrları, müəllimləri imamdır, tələbələr artıq imam təyin olmuş. Bəli. Və bu artıq Azərbaycanın milli mənafi üçün çox böyük uğurdur. Buna görə də düşünürəm ki, yad təsirlərdən, zərərli düşüncələrdən xilasımızın bir yolu da minbərlərdən xütbə oxuyacaq həqiqi iman adamlarının elmi, mənəviyyatı ilə bütöv birləşdirici gerçək İslam adamlarının olması zəruridir. Şükür, bunun artıq startı verilib. İslamın zərərli vərdişlərə münasibəti. Ümumiyyətlə, zərərli vərdişlər dedikdə bir ilahiyyatçı alim olaraq ilk ağla gələn nədir və İslamın münasibəti necədir? Buyurun, söz sizindir. İslama görə insan bir vücuddan, cisimdən meydana gəlir, digəri də ruhdan meydana gəlir. Ona görə də onun, necə ki, bu cismimizin böyüməsi üçün ona gözəl qidalar, təmiz qidaları, yeni qidaları verib onu böyütməyimiz gərəkdiyi kimi, ruhumuzu da bəsləmək üçün gözəl mənəvi qidalar verməliyimiz lazımdır. Bu zərərli vərdişlər dediyimiz zaman, yəni bu zərərli vərdişlər həm bizim cismimizə, həm də ruhumuza ziyan vuran vərdişlərdir. Yəni bunları nə kimi saymaq olar? Məsəl üçün, şərab kimi, qumar kimi, sonra narkomaniya kimi, yəni bunlar deyək ki, insanın birbaşa həm cisminə, həm ruhuna təsir edən zərərli vərdişlərdir. Bir də ki, mənəvi zərərli vərdişlər var. Məsələn, yalandır, dedikodudur, iftiradır, böhtandır, kindir, qul haqqına girməkdir. Bir maddi tərəfi var, bir də ki, həqiqətən həm maddi tərəfi ilə mənəvi tərəfi olan və bizim qəlbimizə zərər verən zərərli vərdişlərdir. İndi bunları bir-bir ələ almaq lazımdır. Toxunacaq, Allah razı olsun. Geniş mövzudur. Bilirsiniz, bir məsələ də var ki, biz dediniz qumardır, filandır. Biz bəzən unuduruq ki, həsəd, kin, nifrət, qeybət, insan haqqına girmək, ədalətsizlik, bax, bu sadaladıqlarımız da insanın mənəvi ruhunu məhv etdiyi kimi cəmiyyət, toplum içərisində də o cür söz daşıyan, yalancı, riyakar, rüşvət alan, rüşvət verən insanları da nüfuzdan salır, hörmətdən salır, belə də ki, hörmətsiz edir. İndi isə verilişimizin, çox üzr istəyirəm, dəyişməz və şəriksiz bilirsiniz, sponsoru var, Cənnət Ət Məhsulları. Komandozlarımız təqdim etsinlər, sonra müzakirəmizi davam etdirərik. Buyurun.
Təmiz, keyfiyyətli məhsulları qidamıza əlavə etməyin çox böyük önəmi var. Gigiyenik tələblərə uyğun, beynəlxalq standartlara cavab verən, əvəz olmaz dadı ilə sizlərə təqdim olunan cənnət qalbasa və sosisləri yüksək keyfiyyətli ət məhsullarından istehsal olunur. Müxtəlif çeşiddə hazırlanan qalbasa və sosislər ət məhsulları sektorunda qısa müddətdə yüksək qiymətləndirilərək, həm dadı, həm də keyfiyyəti ilə istehlakçı tərəfindən nümunəvi məhsul adını qazanıb. Cənnət qalbasa və sosisləri sağlam gələcəyimiz naminə məsuliyyəti dərindən dərk edir və ailənizin bütün üzvlərinə əminliklə tövsiyə olunur. Dadına, keyfiyyətinə əmin olacağınız məhsul Cənnət Qalbasa və Səsləridir. Təşəkkür edirik verişimizin baş sponsoru olan Cənnət Qalbasa və Səslərinə. Mən də sizə təşəkkür edirəm, xanım redaktoru. Gecənin bıçağında böyük fədakarlıq, iradə göstərən İnam komandasının hər bir üzvünə minnətdaram. Verilişimizin dəyişməz və şəriksiz sponsoru olan Cənnət Ət Məhsullarına, onun dəyərli rəhbərliyinə təşəkkür edirəm. Bugün də 6 haqq sahibini mən ailəcə ziyarət etdim. Bu ziyarətimizin həyata keçməsində böyük fədakarlıq göstərən Cənnət Ət Məhsullarının dəyərli rəhbərliyinə, Anar müəllim başda olmaqla bütün fədakar komandasına dualarımla minnətdaram. Allah halal ruzilərini xeyirlisi ilə çoxaltsın. Vüqar müəllim, çoxlu səsli mesajlarımız var. Hətta fərqli suallar da var. Birini qəbul edək. Buyurun. Axşamınız xeyir. Hər vaxtınız xeyir olsun. Mənim sualım sizədir. Bir sualımı istəyərəm ki, cavab istəyərəm. Bu cavan uşaqlarımızı bu pis vərdişə öyrədən adamlar olub da, kimlərsə pis insanlar olub. Mən bilmək istəyirəm ki, onlar o dünyada Allah Taala onlar nə cavab verəcəklər o dünyada Allahın qarşısında bu uşaqları bu günə qoyublar. Və bunun cavabını istəyirəm. Təşəkkür edirəm. Mən komanda üzvlərimizə təşəkkür edirəm. Minnətdaram bu sualı qoşduqlarına görə. Bax belə sualları mütləq qoşmaq lazımdır. Çünki verilişimiz bu canlı efirimiz marifləndirmə proqramıdır. Buyurun. Çox böyük bir günahdır. Çox böyük bir günahdır. Çünki Peyğəmbərimiz sallallahu aleyhi ve sellem bir hədisi vardır ki, kim bir xeyir cığır açarsa, onun arxasından gələnlərin savabı da o cığır açana yazılar, onların savabından heç bir şey əksiltmədən. Yenə ziddi olaraq da kim pis bir cığır açarsa, pis bir vərdiş insanlara edərsə, o arxa onu edənlərin hamısının günahı da onun boynuna yüklənər, onların günahından heç bir şey əksiltmədən. O çox böyük günahdır. Axirət cəzası yəni, nədir? Qurana dayanaraq. Yəni, axirət cəzası orada günahının qarşılığını çəkəcəkdir. Yəni, ağır olaraq, bir də ki, onu təhrik edən. Təhrik etdiyi insanların da günahları bunun üzərinə yüklənəcəkdir. Onların da günahları olacaqdır. Bax, təhlükəlidir. Bəli, təhlükəlidir. İndi məsələn belə bir şey var. Adəm əleyhissalamın övladı Qabil ilk dəfə ölüm hadisəsini törətdi. Elədir. Və ondan sonra gələn zülümlə dünyada nə qədər ölən vardırsa, hamısı Qabilin üzərinə də yazılır. Çünki liənnəhu əvvəli mən sənnəl qatlə. İlk dəfə insan öldürməyi o açmışdır. İndi də deyək ki, kimsə narkomaniyə alışdırır, kimsə içkiyə alışdırır, kimsə qumar məsələn. Bu deyək, yəni evləri dağdan işlədən. Faizə alışdırır. Və ailələri faizə alışdırma. Yəni kim bunlara yol açırsa, bilsin ki, ən böyük günahlı, yəni onların da günahları bunun üzərinə yüksələnəcək. Bu təhlükəlidir. Təşəkkür edirəm. Buyurun, növbət sualı qoşa bilərsiniz. Salam, hər vaxtınız xeyir olsun. Sizdən üzr istəyirəm dəyərli vaxtınızı aldığım üçün. Sizə bir sualım var, xahiş edirəm ki, öz dəyərli məsləhətlərinizi bizdən əsirgəməyəsiniz. Biz özümüz Rusiyada yaşayırıq, Leningradda, Piter şəhərində. Burada Rus kilsəsi var. Çox xahiş edirəm, deyərdiniz. Azərbaycanlı bir qadın, namaz qılan, oruç tutan Azərbaycanlı bir qadın Rus kilsəsində xadimə işləyə bilərmi? Heç elə gedib oraları yığışdırıb, maaşını alıb çıxıb evinə gəlir. Rus kilsəsində Azərbaycan qadını namaz qılan işləyə bilərmi, bilməzmi? Bu sualımı cavablandırardınız. Çox xahiş edirəm sizdən. Təşəkkür edirəm. Peterdən dedi, Rusiyadan. Mən bilirəm, xaricdən bizi izləyən 10 minlərlə vəfalı
soydaşlarımız var, vətəninə, dövlətinə, qalib sərkərtəsinə bağlı insanlarımız var. Hər birinin qarşısında baş əyirəm. Dualarımda bilsinlər, gecə dualarımda xüsusi olaraq qürbətdəki soydaşlarımızı ayrıca olaraq Allahıma əmanət edirəm. Maraqlı bir sualdır. Çox düşündürücü bir sualdır. Əgər adam biri ora işləyirsə, çalışırsa, bilmirəm. Yəni buyur. Yəni iş yerim. Yəni iş yerim kimi. Məscidlərdə iş tapırsa, məscidləri süpürmək. Bəli, o da Allah evidir. Yəni o tapırsa ən yaxşı olan odur, amma iş tap yoxdursa məcburiyyətdən o işi də görə bilər yəni. Yəni heç bir yəni birinci növbədə yəni əgər məscidləri çünki namaz qılandırsa, edirsə yox, əgər orada iş yoxdursa? İş yoxdur, məcburiyyətdən. Və ruhisi ardınca gedirsə, orada çalışırsa, yəni, orada bir Allah ev olaraq tanınır və qəbul olunur. Yəni, bəzən, mən hər zaman söyləyirəm ki, ölkəmizdə tolerantlıq, birlik, bərabərlik, tək məhzəblər arası, görüşlər arası deyil, dinlər arası, millətlər arası xoşgörü, vəhdət, o qədər yüksək səviyyədədir ki, dünyanın heç bir ölkəsində olmayacaq qədərdir. Mən bu məsələdə düşünürəm ki, əgər məsciddə və digər yerdə insan işlə təmin oluna bilməyibsə və qürbətdə yaşayırsa və orada da bir Allah evin sayılan bir məkanda halal məvacib üçün çalışırsa, yəni mənim də oxuduğum və bilirsiniz, mən də şəxşinas olmamışdan da öncə Qur'an-ı Kerim oxuyub çıxmışam dəfələrlə və düşünürəm ki, burada o həmin bacımızın, anamızın o qədər də üzülməsinə zərurət yoxdur. Doğrudur mu? Mən belə düşünürəm. Yəni, çünki İslam digər dinlərə də qucaq açır sonuncu din olaraq. Suallarımız çoxdur, qəbul edək. Buyurun. Salam, axşamınız xeyir. Mən belə bir müraciət eləyim sizə ki, mən elə bir ki, öz evimi satıram. Atamın anamı xatirinə də, yəni onların evinə köçürəm atamın anama görə. Öz evimi də qardaşım atamın anama baxmadığına görə pulunu ona verirəm ki, özün üçün ev alsın. Bilmək istəyirəm bunun səbəbi, günahı nədir, onun üçün, mənim üçün. Allah razı olsun, təşəkkür edirəm. Qur'an-ı Kerimdə siz daha yaxşı bilirsiniz. Allah Taala bir ata və ana haqqı ilə bağlı uf belə deməyin hökmünü vermişdir. Nə gözəl ata-anasına xidmət göstərir və yəni, ona baxmayan digər qardaşı üçün də ev alır, ancaq xidməti özü göstərir. Buyurun, cavablandırın. Təbii ki, böyük bir savabdır. Yəni, dediyiniz kimi, Quran-ı Kerimdə, ayətdə də vardır ki, yəni ata-ananız yaşlandığı zaman onlara rəhmət qənətləriniz altına alın, onlara üf belə deməyin, onları azarlamayın da. Ona görə də valideynin baxmaq böyük savabdır. Qardaşımız böyük savab görmüş olur, amma təbii ki, burada öz ailəsinin rizasını da gözləməsi lazımdır. Xanımının, övladlarının, yəni evi satarkən, edərkən, yəni evdə kimlərin haqqı varsa, onların halallaşıb o formada etməsi lazımdır. Bir də Allah razı olsun, mükəmməl bir, layiqli bir cavabdır. Bir də biz zərərli vərdişlər dedikdə narkomaniyanı dedik, digər qumar falan, bunları sadaladıq, bu anlaşılandır. Siz bilirsinizmi, ən böyük zərərli vərdişlərdən biri ağ valideyn olmaq, valideynin üzünə ağ olmaq, valideynə üsyan etmək, valideyn nə dedikdə, hər bir şey söylədikdə, sən nə bilirsən ki? Mən övladlar tanıyıram, analarının, atalarının üzərinə bağırırlar. Bəli. Sən nə bilirsən, sənin İran çoxdan bitib. Bu, bax, bu məsələlərin üzərinə daha çox toxunaq. Siz canlı efirimizdən öncə söylədiniz və mən də əminliklə söylədim, Rəbbim nəsib edərsə, növbəti verilişlərimizin birini mütləq boşanmalarla bağlı həsr edəcək. Bununla bağlı illər öncə olub proqramlarımız, canlı efirimiz. Ancaq yenə də bunu təşkil edəcək canlı efirimizdə. İnşallah. Bax, bilirsiniz bu boşanmaların, bəzən deyirlər erkən nikah falan, düzdür, bunun da müəyyən mənada çox böyük rolu var erkən nikahların. Amma bilirsiniz mi, ən çox boşanmalara səbəb olan, çünki mənim seyidcam olaraq dəvət edirlər, barışıq üçün aparırlar, dedikoduların ayaq tutub yeriməsidir. Xüsusi olaraq qoxu məqraba içərisində, rəfiqələr, dostlar içərisində. Bax, bununla bağlı ahirət
hesabı var mı? Mən elə gəlir ki, bu hesab onsuz da ahirətə qalmır. Çünki bütün hesablar ahirətə qalsaydı, bütün insanlar əksəriyyəti mütləq bir-birinə zülm etməkdə israrlı görünür. Səhv söyləmirəm ki, Vüqar müəllim. Çox doğru. Buyurun, söz sizindir. Yəni, dediyiniz xüsus çox önəmli xüsusdur. Yəni, biz ailəni kiçik dövlət deyirik. Yəni, burada yeni qurulan ailələr... Səadət qalası. Bəli, yeni qurulan ailələr çox müdaxilə olunur. Yəni, dedikodu çox olur. Bəli. Arada söz aparıb gətirmək. Onu bilirsiniz, yəni, qibət ən böyük günahlardan biridir. Quran-ı Kerimdə. Ölmüş qardaşı. Söyləyin o ailə. Vələ yaxdə ba'dukum alə ba'din. Əyxibbu əhədukum ən yəkulə ləhmə əxihim meytə. Sizdən biriniz digərini qibət etməsin. Sizdən yəni ölü qardaşının ətini yemək istəyərmi? Allah söyləyir. Diksindiniz. Yəni qibət etməyi ölü qardaşının ətini yemək kimi adlanır. Peyğəmbərimiz də buyurur ki, yəni qibət nədir deyə soruşurlar. Zikruka əxaka bimə yəkrahu. Qardaşının onu onun sevmədiyi şəkildə qiyabında, o olmadığı yerdə onu xatırlamağındır, deyir Peyğəmbər. Yəni, siz qibət edən şəxsə xitabən Rəbbim buyurur ki, ölmüş qardaşının ətini yemək istəyərsən mi? Bundan həzz alarsan mı? Bəli. Kim istəyər ölmüş qardaşını? Yenə də Peyğəmbərimiz buyurur ki, Ləmmə urucə bi, mərartu bi qavmin, ləhum azfarum min nuhasin, yaxmışunə vücuhahum. Mən deyir, şeyə çıxdığım zaman, miraca çıxdığım zaman bir qrup insan gördüm ki, onların dırnaqları misdən idi və onlar üzlərini cırırdılar. Dedim ki, mən həuləyə ya Cibril. Bunlar kimdir, ey Cəbrail? Həuləyi, bunlar dedi ki, yəkulunə luhumən nəs, insanların ətlərini yeyirlər və yəqaunə fi aradhim. Onların namuslarına dil uzadırlar, namuslarının dedikodusunu edirlər. Və bu cəmiyyətdə belə şeylər çoxdur. O belə etdi, demək ki, ahirət cəzaları budur, söylədiniz. Yəni, şiddətli əzabdır. Şiddətli əzabdır, söyləyə bilərik mi? Bəli, şiddətli. Çox təşəkkür edirəm. Ləyət xulul cənnətə nəmmamın, arada söz aparıb gətirən cənnətə girmək. Amma səsli mesajlarımız da var, qəbul edirik. Bəli. Amma bir şey söyləyim. Siz çox gözəl bir mütəxəssisiniz, bu sahənin mütəxəssisiniz və mən sizi illərdir tanıyıram. İmanınızla, əxlaqınızla, səmmiyyətinizlə. Allah sizə. Siz cümləmizi, siz bilirsinizmi ahirətə iman gətirməyən, Rəbbini tanımayanlara bu danışdıqlarımız heç bir halda fayda verməz. Bəli. Bax, bu da var. Bax, bu da məni çox narahat edir. Suallarımızdan qəbul edək. Buyurun. Salam. Mənim sualım budur ki, bir insan pis iş görərsə, pis işindən peşman olub geri dönərsə, Allah onu bağışlayar və bağışlamaz. Bu barədə zəhmət olmasa. Təşəkkür edirəm. Elə peşman olmaq, tövbə etmək deməkdir. Buyurun, cavab verin. İnna Allaha yağfiru zunubə cənubə, innəhu huvəl qafuru rahim. Allah bütün, yəni şirk xaric bütün günahları bağışlayar. O, çox bağışlayandır, mərhəmətlidir. Yəni, yetər ki, tövbənin də şərtləri var. Yəni, səmimi şəkildə tövbə etsin və bir daha o etdiyi günaha dönməmək üzrə. Yəni, göz yaşı töksün. Yəni, iki rəkat namaz qılsın, əlini göy açsın, dua eləsin ki, ya Rabbi, mən bir daha bunu etməyəcəyəm. İlahi təslimiyyəti. Bəli, ilahi təslimiyyəti. Bunu mütləq ilahi təslimiyyəti edəcək. Və Yaradanın qarşısında yol verdiyi qüsurlara, xətalara görə o söylədiyiniz kimi peşmançılıq hissi ilə hətta göz yaşı tökəcək. Bəli. Təbii ki, Rəhman və Rəhim olan, bağışlayanların ən üstün olan, canımız qüdrəti əlində olan Rəbbimiz mərhəmət və rəhmət və şəfqətin işığında o tövbələri, biz təbii ki, Qurana dayanaraq söyləyirik, mütləq qəbul edəcəkdir. Yəni, vicdanı təmizdir. Ancaq o günahları bir daha təkrarlamayaq. Bəli. Allah Taala daha gözəl fürsətlər versin. Yəni, yaxşıların çox yoluna yönəltsin, pisliklərdən çəkindirsin. Amin. Allah razı olsun, bu da bir dua olsun bu gecədə. Verilişimizin dəyişməz sponsorunu təqdim etsinlər. Çünki illərdir ki, bizim canlı efirimizdə qalmamızda bizə sponsorluq edən, dövlətimizdən sonra bizə sponsorluq edən Cənnət Ət məhsullarıdır. Buyurun.
ekoloji təmiz, keyfiyyətli məhsulları qidamıza əlavə etməyin çox böyük önəmi var. Gigiyenik tələblərə uyğun, beynəlxalq standartlara cavab verən, əvəz olmaz dadı ilə sizlərə təqdim olunan cənnət qalbasa və sosisləri yüksək keyfiyyətli ət məhsullarından istehsal olunur. Müxtəlif çeşiddə hazırlanan qalbasa və sosislər ət məhsulları sektorunda qısa müddətdə yüksək qiymətləndirilərək, həm dadı, həm də keyfiyyəti ilə istehlakçı tərəfindən nümunəvi məhsul adını qazanıb. Cənnət qalbasa və sosisləri sağlam gələcəyimiz naminə məsuliyyəti dərindən dərk edir və ailənizin bütün üzvlərinə əminliklə tövsiyə olunur. Dadına, keyfiyyətinə əmin olacağınız məhsul Cənnət qalbasa və sosisləridir. Təşəkkür edirik verişimizin baş sponsoru olan Cənnət qalbasa və sosislərinə. Sizə təşəkkür edirəm, xanım redaktor. İnam komandasına, fədakar heyətimizə minnətdarım. Verilişimizin dəyişməz və şəriksiz sponsoru olan Cənnət ət məhsullarına, onun dəyərli rəhbərliyinə, komandasına minnətdarım. Allah Taala halal ruzilərini xeyirlisi ilə çoxaltsın. Müqəmmə, bir də zərərli vərdişlərdən biri sizə elə gəlmirmi? Biz yalandan daha çox and içirik. Şəxsi məqsədlərimizi bəzən həyata keçirmək üçün, bəzən şəxsi biznesimizi daha çox möhkəmlətmək üçün, bəzən daha çox məqamda, vəzifədə irəliləmək üçün. Sizə elə gəlmirmi? Elədir, elədir. Bəzən sizə elə gəlmirmi biz dostlarımıza və ətrafımıza yalan adlarımızla özümüzü tanıtmağa, özümüzü təsdiq etməyə çalışırıq. Buyurun, söz sizin üçün. Elədir. Yəni, buna yəmin deyirlər. Yəmin, vallahi, billahi, tallahi sözləri ilə olunur. Yəni, bu da ki, insanın çox zəruri anlarda, yəni, məsəl üçün, Allaha and olsun ki, bu işi etməyəcəyim. Yəni, bu anlarda olunur. Yəni, Allahı hər zaman, yəni, bəsit işlərdə də gördüyün zaman şərik qoşmaq dindən doğru deyildir. Hətta yalan yerə sən Allahı o işə şərik qoşursan, gətirirsən, şahid tutursan. Və bunun da ahirətdə əzabı ağır olacaqdır. Şiddətlidir. Yaxşı, Vüqar müəllim, keçən verilişimizdən sonra mən çox təşəkkür edirəm. Ölkəmizin çox önəmli isim sahibləri, ziyalıları, aydınları, onların içərisində çox böyük etibar etdiyim, etimad göstərdiyim dövlət adamları da vardı. Hər birinə təşəkkür edirəm ki, o ətrafımızı, ətraf mühiti çirkləndirməmizlə bağlı biz gündəmə daşıdıq mövzumuz o olmasa da. Bu zərərli vərdişlərin içərisində adət etdiyimiz, ən bahalı maşınlarda gedirik. Allah hər kəsə halalı ilə ən gözəl avtomobilləri qismət etsin. Ən gözəl avtomobilləri Rəbbim halal yollarla hər kəsə qismət etsin. Allah hər kəsə halal mal, mülk sahibi olmağı ehsan etsin. Bu bizim bir duamız olsun. Biz necə ola bilir? Avtomobilimizin içərisini təmiz saxlayırıq. Evimizin içərisini təmiz saxlayırıq. Amma biz həmin avtomobillərdən küçəyə pisliklərimizi atırıq. Bəli. Zibilləri atırıq. Yediyimiz nələrinsə qalıqlarını atırıq. Şose yolda atırıq. Bəli. Azərbaycan böyüyür. Qloballaşan dünyanın bir parçası olaraq artıq Azərbaycan bütün dünyada Bakı tanınan, hətta sevilən bir şəhərə çevrilməkdədir. Xarici qonaqlarımız gəlir. Küçədə desək ki, rast gəlmirik, yalan danışacaq. Adam ən bahalı avtomobildə gedir, qalıqları şose yolda getdiyi yerdə küçəyə atır. Adam evindən zibili götürür, evindən kənara atılmalı qalıqları götürür. Dövlətimiz aidiyyəti qurumları ayırıblar, orada zibil qutuları var. Ora deyil, ondan 5 metr kənara onu avtomobildən tullayaraq, hətta səpərək gedir. Bu bir zərərli vərdiş deyilmi? Bu həm də bir təhlükəli vərdiş deyilmi? Bu hansı əxlaqa, hansı imana, hansı dini və milli kimliyə sığır? Məncə heç bilirəm. Buyurun. Çox böyük bu mövzuda qüsurlarımız var. Yəni, həm yollarda, həm yolların kənarlarında, yəni dediyiniz kimi zibil qabları olurlar, oralara atırlar. Mən bir hədislə buna cavab vermək istəyirəm. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bir hədisi var ki, imanın 60-dan çox və ya 70-dən çox şöbəsi var. Onun ən yüksəyi, ələhə qavlu lə iləhə illallah. Ən yüksək şeyi lə iləhə illallah deməkdir. Ədnəhə imətətül əzə anittariq.
ən aşağı şöbəsində yoldan zərərli şeyləri atmaqdır. Gör, yəni bu çox önəmlidir. Yəni demək ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm insanların yollarındakı olan zibilləri atmağı imanın bir şöbəsi sayır. Yani ibadət çox, sayır. Bəli, ibadət. Hətta bir hədisdə də əmr edir. İ'zilil əzâ an tariqil müslimin. Amma biz nə edirik? Biz atırıq. Tam ziddini edirik yəni. Tam ziddini edirik. Müslümanların yolundan zibilləri qaldırıb atın deyə Peyğəmbərimiz əmr edir. Yəni bunda böyük savab vardır. Yəni kimsəni görmədi ki, yəni necə ki namaza, oruca qaçırıqsa, eyni zamanda yani bu hədisə görə də yani bu şeyləri etdiyimiz zaman savab alırıq. Günaha batmırıq. Yani savab, yani yolda, ama biz əksinə günaha batırıq. Ama tam tərsinə edirik. Yani. Ona görə də bu mövzuda müsəlmanların, yani xalqımızın həssas olması lazımdır ki, yani hər kəs sanki bir-biriyle yarışır. Yani mən təmizli onun, imandan deyil mi? Mən onun zibilini niyə atmalıyam deyə. Amma bilmək lazımdır ki, bunda da böyük bir səbəb vardır. Peyğəmbərimiz bizi müjdələyir ki, savab gözümüzün önündədir. Bəlkə də hansısa bəla və müsibətlərdən, qəzalardan, çiyinlərdə belə övlad tabut apartmaqdan açıq söyləyirəm. Mühafizəmiz o avtomobilimizdəki zibili küçəyə atmamamızdan keçir. Bəli, bəli, bəli. Yanlış deyil ki bu çağırış. Yox, yox, çox. Çox bu vətən deyil. Bizimdir, bu dövlət bizimdir. Hamımız rast gəlirik buna. Yəni, bu vətənin hər parçasını sevmək, qorumaq, təmiz saxlamaq təmizlik imandandır. Bir iman məsələsidir, bir əxlaq məsələsidir. Sevgili dostlarımız, vəfalı izləyicilərimiz. Çoxlu səsli mesajlar var. Hı. Buyurun. Salam, hər vaxt. Buyurun. Xeyir olsun, yazarışım. Mən sizdən bir söz soruşmaq istəyirəm. Mənim imkanım olmadı İsmail qurbanı kəsməyə. Onun nə qədər mənə günahı yazılır, onu mənə başa salın, xahiş edirəm. İmkan dairəsində kəsə bilmədim. Təşəkkür edirəm. Müqəmmə, komandozlarımız mənə söylədi, biz fərqli sualları mən demişəm, vacib olanları qoşsunlar, səsləndirək. Çünki onlarla izləyicilərimiz var ki, İsmail qurbanını kəsə bilmədikləri üçün rahatsızdılar. Hmm. Demək ki, bu xalq inatsda, ilahi ehtiqatda maşallah israrlıdır. Biz bunu 44 günlük müharibədə gördük. Müzəffər Ali Başkomandarımız, Qarabağın Fatihi, İlham Əliyev cənablarının rəhbərliyi ilə vəhdət halında görə bildik. Buyurun. Allah razı olsun, Allah niyyətini qəbul eləsin. Yəni inşallah o kəsmiş qədər savabı alar. Çünki ürəkdən istəyib də onu edə bilmədiyin zaman Allah-u Teala o savabı verir. Və xanım bilməsi lazımdır ki, İsmail qurbanını kəsmək ancaq ona güc çatdıranlara vacib. O şəxslərə vacibdir ki, maddi imkanları var. Maddi imkanın yoxdursa, heç üzülməyə də gərək yoxdur. Yəni borc alıb kəssə də yenə o nədir? O qurban savabını alır, amma o borca girməyinə gərək yoxdur. Yəni İsmail qurbanı nisab miqdarı mala malik olan, yəni ən aşağısı 80 qramdan artıq yəni keçimindən xaric olaraq varsa, bu insanlara vacibdir. Ona görə də üzülməyə də gərək yoxdur yəni. Təşəkkür edirəm. Bir sualımız da qoşaq, vaxtımız çox az qalır. Buyurun. Çoxlu suallarımız var. Hətta komandozlarımız söylüyor ki, 5 verilişə sığmaz. Bəli. Buyurun. Salam, axşamınız xeyir. Qeybətdən danışdılar. Mən çox istəyərdim ki, alimlərimiz qeybəti nə olduğunu topluma anlatsınlar. Çünki toplumumuz bəzən qeybətlə iftiranı səhv salırlar. O yüzden bu məsələyə toxunsaydılar, çox gözəl olardı. Təşəkkür edirəm, minnətdaram, Allah sizdən razı olsun. Buyurun, qeybət və iftira. Qeybət odur ki, yəni qeybət bir qardaşımızda olan şeyi, olan deyək ki, xoş, yəni onda olan xüsusiyyəti onun olmadığı yerdə, yəni mənfi mənada söyləməkdir. Bir də iftiranı söylədin deməkdir. İftira isə tamamilə olmayan bir şeyi onun haqqında söyləməkdir ki, bu da böhtandır. Bu da Quran-ı Kerimin ən böyük qadağan elədiyi şeylərdən biridir. Yəni, Peyğəmbərimizə o sahabi sual verir ki, Ya Rasulallah, Peyğəmbərimiz deyir ki, Zikruka əxaka bimə yəkrahu. Qardaşını
onun xoşuna gəlmədiyi şəkildə olmadığı yerdə onun haqqında danışmağındır. Deyir ki, əraeytə inkənə mə əqul, əgər mənim dediyim onda vardırsa, deyir ki, sənin dediyin onda varsa bu qeybətdir. Əgər yoxdursa, bəhət təhu, sən ona böhtən atmış olursan. Allah razı olsun, onsuz da qeybət də, iftira da vərdiş halına gəldikdə, bu artıq insanın böhtən böyük günah. Bəli, mənəviyyatının artıq cılızlaşmasına bəd vəsilədir. Amma çox az vaxtımız qalıb. Bir cavab da istəyəcəm. Çox təəssüflər olsun ki, bir qrup insanlar var ki, onlarla rast gəldikdə dərhal qul haqqına girməyə çalışırlar, vərdiş halına gətiriblər, kimdənsə danışmağa başlayırlar. Hə, Seyidim, xəbərin varmı, filan kəs də nə etdi? Qardaşım, söyləmə, adam burada yoxdur, bu qeybətdir. Yox, yox, bu qeybət deyil. Var, bu tanıdığım onlarla insanların içərisində var. Niyə qeybət edirəm ki? Biraz da sanki üsyan edir. Qeybət etmirəm, deyir, söhbət edirəm. Qısa olaraq bir cavab istəyəcəm. Yəni, o qeybətdir, yəni, açıq qeybətdir, yəni, qeybət. Adam israr edir, deyir, yox, mən qeybət etmirəm, söhbət edirəm və yaxud da olanı danışıram. Hə, bax, belə də söyləyirlər, olanı danışıram. Olanı danışmaq. Siz özünüz də rast gəlmişsiniz, mən bilirəm bir halda. Belədir, yəni, olanı, yəni, danışmamaq lazımdır. Yəni, onların eyni zamanda, yəni, o zaman qiyamət günündə o qeybət etdiyin kimsələrin günahları da sənin üzərinə yüklənəcək. Bu adama müflis deyirlər. Bax, təhlükəli budur. Bəli, müflis deyirlər. Ona görə də deyirlər ki, qeybət edəcəksən ata-ananın qeybətini elə ki, heç olmasa günahın sən, onların günahlarına... Allah qorusun. Al. Yəni, bu şey anlamında, zarifat anlamında. Məqəl, mən sizə təşəkkür edirəm. Çox sağ olun. Bugün gəldiniz. Çox gözəl. Bax, elmi, nəzəri çıxışlarınızla, öz gözəl nurunuzla, İslamı biliklərinizlə marifləndirmə proqramımıza əlavə bir təkam verdiniz. Mən bir daha sizi təbrik edirəm. Çox sağ olun. İlahiyyət məscidi Azərbaycanda birlik və bərabərlik üçün, vəhdət üçün mübarək bir məkandır. Sizin də orada olmanız bir vəhdət insan olaraq, bir vəhdət elm sahibi olaraq, vəhdət və elm sahibi olaraq mənim kimi düşünən 10 millərin sevincinə səbəb olub. Sizə uğurlar diləyirəm. Allah sizdən razı olsun. Allah razı olsun. Təşəkkür edirəm. Həqiqətən böyük bir etimad göstərdilər. Biz də buna layiq olmağa çalışaq. Belə deyək, Allah utandırmasın. Daim Elfisal müəllim belə deyir. Allah utandırmasın. Allah utandırmasın. Dualarınızı verir. Amin. Amin. Var olasınız, minnətdaram. Bəli, əziz və vəfalı inam sevərlər. Sonuna qədər bizi izləyən, dualarımı dinləyib, amin deyən könül sahibləri, amin deyən dilləriniz var olsun. Gecənin bıçağında duaların ən çox qəbul olunduğu bu məqamda əl açaraq cəlalət və ülviyyət sahibi, aləmləri nizamla idarə edən, yoxdan var edən, dağları, dərələri, dənizləri, dənizlərin qoynundakı balıqları belə bəndəsinin mənafeyinə xidmətə göndərən, canımız qüdrəti əlində olan Rəbbimizdən təvəqqə edirəm. Təvəqqə edirəm axırın və əvvəlin seyyidi Məhəmməd-i Mustafa eşqinə. Təvəqqə edirəm şəhidlərin sərvəri Həzrəti Hüseyin eşqinə. Təvəqqə edirəm yaratmış olduğu qullar içərisində ən üstün seçdiyi, bəyəndiyi, dəyər verdiyi qullar hörmətinə. Təvəqqə edirəm Uhudun, Bədrin, Xəndəyin, Çanaqqalanın, Qarabağın Kərbəla şəhidlərinin eşqinə, ya Rəbbim, bütün xalqımızı, gənclərimizi, körpələrimizi zərərli vərdişlərdən, insani və şeytani pisliklərdən, ağla gələr gəlməz hər cür bəla və müsibətlərdən özün mühafizə elə, ya Rəbbim. Ordumuzu özün necə müzəffər qərar verdin, necə Qarabağın fatihi, Qarabağın xilaskarı, ya Rəbbim, sən İlham Əliyevin özünü seçdin, indi isə onu, ya Rəbbim, onun komandanlığı ilə müzəffər ordumuzu, ya Rəbbim, xalqımızı sən gücləndir, ya Rəbbim. Dövlətimizin və xalqımızın daxildə və xaricdə olan milli dönüklərinə sən bir an olsa belə fürsət vermə, ya Rəbbim. Qurban olum Allahım. Yaralı qazilərimiz var. Mənə telefon açaraq, Seyidim, bu gecədə ağrılarımdan yata bilmədim, duanı çoxalt deyə
rica edənlər var. Mən deyirəm, rica etməyin, siz mənə əmr edin. Ya Rəbbim, onlar Allahın aslanlarıdır. Onları sən özün seçmisən. Necə Qarabağın Fatihinin Ali Baş Komandanlığının rəhbərliyi ilə sən onları əzəli və əbədi torpaqlarımızın azadlığı uğrunda diriş şəhid seçdin, indi isə onlara şəfa ver, ya Rəbbim. Ya Rəbbim, insanlarımızı pis vərdişlərdən qoru, gənclərimizi pis vərdişlərdən qoru. Ya Rəbbim, ata və anasına uf deyənlərdən deyil, baş üstə can deyənlərdən qərar ver ginən. Ya Rəbbim, çiyinlərimizdə övlad tabut apartma ginən. Allahım, Allahım, qürbətdə, ölkəmizdə, ya Rəbbim, bütün körpələrimizi pis vərdişlərdən mühafizə edərək, dininə, dövlətinə, bayrağına, soyuna uğur gətirənlərdən qərar verginən. Əziz və vəfalı nəmsevərlər, sonuna qədər dualarıma amin deyənlər, Allah hər birinizdən razı olsun. İnşallah növbəti cümə eyni vaxtda, eyni saatda yenilənən Space televiziyasında, baxılan inam verilişində, inamın işığında sizlərlə görüşmək duaları ilə ayrılıram. Allaha əmanət olun, uca Allah canımız, can Azərbaycanımızı qorusun.